Bakıda yol hərəkəti qaydalarını pozan piyadalar kameraya düşüb. Avtosferas xəbər verir ki, hadisə Sabunçu rayonu Zabrat yolunda baş verib. Belə ki, piyadalar yolu digər istiqamətdə keçən zaman operativ nəqliyyat vasitələrinin yolunu kəsiblər. Yolda hərəkət edən əksər piyadalar qanunvericiliyin tələbini bilmir. Piyadalar elə düşünür ki, yolu keçən zaman keçiddən istədikləri formada istifadə edə bilərlər. Lakin piyadaların keçiddən istifadə etməsi ilə bağlı yol hərəkəti qaydalarında başqa hallar da nəzərdə tutulub. Yol hərəkəti haqqında qanunun 40-cı maddəsində qeyd olunub ki, qırmızı və ya göy sayrışan işıq və xüsusi səs siqnalı qoşulmuş nəqliyyat vasitələri yaxınlaşdıqda piyadalar yolun hərəkət hissəsinə keçməməlidir. Hərəkət hissəsində olanlar isə bu nəqliyyat vasitələrinə yol verməli, hərəkət hissəsini dərhal boşaltmalıdırlar. Qeyd edək ki, bu maddənin tələblərinin pozulmasına görə İnzibati Xətalar Məcəlləsinin 338.1.3-cü maddəsi ilə 20 manat məbləğində cərimə nəzərdə tutulub. Nurlan Sakitoğlu, Avtosferas.